Hər il mayın 15-i Dünya İqlim Günü kimi qeyd edilir. Bu günün qeyd edilməsində əsas məqsəd cəmiyyətin diqqətini indiki və gələcək nəsillərin rifahına təsir edən və əhəmiyyətli resurs olan iqlimi müdafiəsinə yönəltməkdir. İqlimin qorunması hazırda bəşəriyyət qarşısında duran qlobal problemlərdən biridir. Qlobal istiləşmə, atmosfer qatında artan azonun miqdarı, təbii fəlakətlər, planetin hava şəraitinin dəyişməsi, bunlar hamısı yer kürəsinin iqliminin pisləşməsinə səbəb olur. Müasir elm yer kürəsinin temperaturunda daha çox artım olacağı halda faciəli iqlim dəyişikliyinin nə qədər tez bir zamanda baş verəcəyi sualına cavab tapa bilmir. Ancaq ekoloq və meteoroloqların fikrincə bu dəyişikliyi bəşəriyyətin gücü ilə təxirə salmaq lazımdır. Yer kürəsində iqlimin stabil saxlanması planetin hər bir sakinindən asılıdır. Avtomobildən çox istifadə etməməklə, mənzillərdə işıqlandırma məqsədi ilə enerji qənaət edən mənbələrdən istifadə ilə, ağac əkinlərinə və yaşıllıqların müdafiəsi aksiyalarına qoşulmaqla iqlimin qorunmasında pay sahibi olmaq olar. Hər kəsə kiçik görünən bu əməllər əslində yer kürəsi üçün böyük mənanı ifadə edir. Azərbaycan relyefi kimi iqlim şəraiti çox müxtəlifdir. Bu ölkə ərazisinin mülayim və subtropik iqlim qurşaqlarının yerləşməsi ilə əlaqədardır. Həyatımızı və yaşayışımızı onsuz təsəvvür etmədiyimiz, ana dediyimiz təbiəti, iqlimi israf etməməliyik. Hər bir ölkənin təbiəti, landşaftı, təmiz havası, içməli suyu, açıq səması, iqlimi həm də onun mədəni irsidir.